Salam, real intervyu vaxtıdır. Prezident İlham Əliyev mayın 21-də Litvaya rəsmi səfərə gedib. Eyni zamanda mayın 22-sində Vilniusda Litva prezidenti Gitanas Nausėda ilə mətbuata bəyanatla çıxış ediblər. Mətbuata birgə bəyanatda dövlət başçıları mühüm məsələlər barədə danışıblar. Real intervyuda dövlət başçısının Litva səfərinə müzakirə edəcəyik. Qonağım Millət vəkili Vüqar İskəndərovdur. Vüqar müəmmə, xoş gördüyü sizi və qeyd etdiyim kimi dövlət başçısı Litvaya rəsmi səfərə gedib və siz də Azərbaycan-Litva parlamentləri arası iş işçi qrupunun üzvüsünüz. İstəyərdik ki, dövlət başçısının Litva səfərini şərh edəsiz. Mən də sizi salamlayıram. Çox sağ olun. Qeyd etmək lazımdır ki, bu Safar Ölkə prezidentinin 4-cü səfəri sayılmalıdır. 2 rəsmi səfər, 2 rüzgar səfərdə ölkə prezidentləri görüşüblər indiyə qədər. Ağar tarixə qayıtsaq, Litva ə, Azərbaycanın müstəqilliyini ilk tanıyan dövlətlərdən biridir. Bu 91-ci illə təsadüf eləyir. Və ə, münasibətlərimiz 95-ci ildə qurulub. Məliyəm Heydər Əliyevin ölkəmizi zəhper etdiyi dövrdə artıq Litva ilə Ə, diplomatik münasibətlər tamamilə bütün səadə rahatlayan səviyyəyə gəlib çıxıb. Və səfirliklərimiz artıq bir neçillərdən sonra birincisi Diplomatik münasibətlərimiz quluq şəbərlitvanın bizdə 1 gündən sonra iç Azərbaycan Litvada səfirlik fəaliyyətə başlayıb və iki ölkə arasındakı münasibətlər hər il durmadan artmağa başlayıb. Ən əvvəla qeyd etməliyik ki, ə, Litva 30 illik e, yaxın münaqişə dövründə e, Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyən, ümumi münaqişənin sülh yolu ilə həll olunması üçün səylərini göstərən bir ölkədir və bütün platformalarda Azərbaycanlı itfa Litva ilə Azərbaycanı dəstəkləyiblər. Bu vaxta qədər on gündür də münasibətlərimiz e, iki ölkə prezidentlərinin 2007-ci ildə cənab prezidentin rəsmi səfəri vaxtı iki ölkə arasında strateji tərəfdaşlıq müqaviləsi imzalanıb və bu dövrə qədər biz iki ölkə arasında münasibətlər strateji dostluğa söykəlmə başlandırılıb və bu dəfəki cənab prezidentin rəsmi səfərində yenidən həmin səadətfikasi olunur. Yenə də biz hər iki dövlət başçısı ə, bəyanatlarında qeyd etdilər ki, Azərbaycan və Litva strateji münasibətləri, dostluq münasibətləri olan 2 oç ölkədir və e, çölkəni bir çox sahələr bir-birinə bağlıdır. Təbii ki, bu birgə bəyanatda bunları xüsusi qeyd edədi dövlət başçıları. Bəli, e, biz ən əvvəla qeyd etməliyik ki, e, Litva e, Avropa İttifaqının çox hörmətli nüfuzlu üzvlərindən biridir. Və bilirsiniz ki, ölkəmizin Avropa İttifaqının 9 e, dövləti ilə çox yaxşı iki tərəfli münasibətləri mövcuddur. Bu cümlədə bu münasibətin möhkəmlənməsində Litvanın da biz ə, rolunu qiymətləndirməliyik. Digər məsələ, bu gün hər iki ölkənin bir-birinə cəlb ediciliyi var. Yəni bu gün Azərbaycan birseits ki, Avropa İttifaqının qlobal anlamda artı Azərbaycan difuziya kirayının sırasındadır və çox dayanıqlı enerji ə, bir ə, yeridir, hubudur. Ölçəməyiz bu mənada bu gün alternativ enerji sahəsində də Avropanın dayanağı tərəfdarıdır və bu sahədə artıq sözü ilə əməli bir ölkədir. Və o cümlədən Litvanım da hər iki enerji daşıyıcılarına, enerjiyə bu qaz uburdan biz qeyd etməliyik və artıq alternativ enerjini də qeyd edirlər, yaşil enerji. Bu gələcəyin trendidir və Azərbaycan bu sahədə də bilirsiniz ki, Avropada artıq tələb olunan, cəlb olunan, cəlbedici bir ölkədir statusundadır. Litvanın bu sahədə marağı var. 2-ci, 3-cü məsələ Litvanın Orta Dəhlizlə çox belə deyim, maraqlanır bu sahədə və düşünürəm ki, ölkə prezidentləri bu gün Vilnius-da iki tərəfli münasibətlər görüşlərində bütün məsələləri müzakirə ediblər və biz bunu hər iki ölkə başçısının mətbuatda bəyanatlarında bir daha şahid olduq. Ümumi qeyd etsək, hər iki ölkənin ticarət iqtisadi sahədə potensialları mövcuddur. Mən əvvəldən soruşacaqdım ki, Vüqar müəllim, iki ölkə arasında iqtisadi ticarət əlaqələrimiz bu gün hansı səviyyədədir? Biz ona qeyd edə bilərik ki, 95-ci ildən bəri qeyd etdik, münasibətlərimiz formalaşmağa başlayıb və ən epik ticarət əlaqələrimiz bizim 2014-15-ci illə qeyd edilə bilik. Bu 60 min dollardan yuxarı idi. Çox təəssüf ki, son illərdə biz 22-ci ili götürsək, bu hal-ısə 30-30 milyon gəlir düşüb. Ə, amma ə, qeyd etmək lazımdır ki, keçən il ə, Litva prezidentinin Nosedan Azərbaycan səfərində Bakıda ə, Litva Azərbaycan biznes forumu keçirildi və biznes forumunun biz məqsədlərindən biri iş ağamən dövlət konsernlərinin həm də özəl şirkətlərin şöyr arasındakı ticarət səviyyəli münasibətlərinin formalaşdırma, inkişaf etdirmək üçündür və bunun artıq biz ə, xeyrini görməyə başladıq. Və ikinci görüşləri bu ilin yanvar ayında Davusda keçirildi. İki ölkə prezidentləri və elə bu günkü rəsmi səfərin də dəvəti elə Davusda olmuşdu. Həmin səfərdə Rusiya da cənab prezidenti Litva rəsmi səfərlə dəvət etmişdi. Və həmin səfər artıq 2 gündür reallaşıb və ə, bu ticarət əlaqələrimiz düşünürəm ki, hər iki ölkə potensialdan çox aşağıdır. Biz bunu etape etməliyik və hər iki ölkə başda bunu qeyd eliyiblər. Çünki həqiqətən də ticarətə nəzər baxsaq, bu gün Azərbaycanda 20-yə yaxın ə, Litva maliyyəsi ilə olan şirkətlər mövcuddur. Ona biraz yaxında Azərbaycanın orada, amma bunlar təbii ki, hər bir ölkəni qəral edə bilməz, nə Litva, nə Azərbaycanı. Ona görə də iki ölkə ə, bir çox sahələrdə. Litva dairə bu sahələri e, inkişaf, inkişaf etdirməsinə maraqıdırlar və, və biz bunu bu gün bilirsiniz ki, Litva da Litva Azərbaycan bizə forumu təşkil olunacaq və əlbəttə ki, həmin forumda da bu məsələlər müzakirə olunacaq. Çünki yalnız enerji ilə bağlı yox, bizi Litva ilə bir çox sahələ maraqlandırır. O cün mədə Azərbaycanın da Litva üçün cəlbedici olan cazibə edəcəyin məqamlar kifayət qədərdir. Yəni, siz qeyd elədiniz humanitar məsələ ilə bağlı və lütfən Azərbaycan 30-a yaxın o münaqişə dövründə Azərbaycanı dəstəklə, dəstəkləməsini qeyd elədir və artıq bu gün Azərbaycan 44 günlük vətən müharibəsindən sonra ə, sülh müqaviləsinə gedən yoldadır. Yəni bizim çabamız da ə, buna, ə, yəni biz çalışırıq ki, ə, sülh müqaviləsi imzalanсын və bu da regiona təbii ki, ə, bunun müsbət tərəfləri olacaq. Ə, Litva bu məsələni necə dəstəkləyir? Bu günəcə fikir verdidisə iki ölkə başçılarının mətbuat təbəinatında xüsusilə də bu qeyd olundu. Ən əvvəla Cənag Prezident İbrahim Əliyev Litvaya təşəkkürünü bildirdi. Həm həmin o mütlədiyimiz müddətdə Azərbaycanın ərazi bütövlüyünün dəstəklənməsi və sülh yolu ilə həll olunması ilə bağlı bir çox fəaliyyətə qədər belə deyim ki, fəaliyyət olub və artıq son zamanlar xıdətçi vətən mübarisətindən sonra yeni reallıq yaradan Azərbaycan bu sahədə və Litvanın son zamanlar iki dəfə cənab prezidentlə bu üçüncü görüşləri, yəni 22-ci ildə Azərbaycana Rəis Prezidentin səfəri və o səfərdə də Litva sülh müqaviləsinin imzalanması ilə bağlı hər üç ölkəyə bu yolda dəstək verməyə hazır olduğum bildirib və bu səfərdə də cənab prezidentə təşəkkürünü bildirdi və Litva prezidenti də öz bəyanatında artıq yeni dünyada geosiyasi ə, və ə, ümumiyyətlə siyasi hədəflər formalaşdırılır və o cümlədən ə, bu ə, məsələdə bölgədə daimi ə, əd sülh ədalət sühl olmasa heç bir irətimək olmaz fikrini bildirir və o da həmin bölgədə iqtisadi maraqlarını da nəzərə alaraq həm də siyasi Təbii evqaməm siyah... siz qeyd edirsiniz bölgədə təbii ki biz daim istiqamətli olmasaq bu həm də digər ölkələrlə də əməkdaşlığa belə deyək mənfi təsir göstərməyə bilərədə litvada digər ə, bizə yaxın olan dövlətlər kimi su müqaviləsinin imzalanmasını dəstəkləyir və siz qeyd etdiyiniz kimi 2022-ci ildə Azərbaycanla rəsmi səfər çərçivəsində də onlar öz dəstəklərini ifadə etmişdilər. Bəli, bəli, həmin məsələ bugünkü rəsmi səfərdə də cənab prezidentin rəsmi səfərində də qeyd edildi və hər bir ölkə prezidentləri bu ənaya sadiqlıqlarını nümayiş etdirdilər və E, bayanatlarında bildirdilər ki, e, sülh üçün Azərbaycan kifayət qədər addımlar atır və Litvada bunu dəstəkləyir və artıq bölgədə dayanıqlı suğun yaranması üçün e, məsələlərinin vacibliyini qeyd edir. Və təbii ki, E, biz iqtisadi inkişaf üçün mütləq həmin bölgədə stabillik olmalıdır. Yəni bu gün e, artıq orada mənfəət götürmək istəyən ölkələr hər biri arzulayıır ki, həmin bölgədə daimi sülh olsun, tərəqqi olsun və təbii ki, stabil olduqdan sonra artıq bir iqtisadi imkanların genişin danışa bilərik və bu gün də e, bayaq qeyd etdim mən e, Litva olsa dəhliz e, xəttinə çox maraqlı ölkələrdən biridir. Bu bir, ikincisi qeyd etmək lazımdır ki, Litva Balkan ölkələri çərçivəsində ərazi və əhalisi həm böyüklüyünə, həm də unikallığı ilə fərqlənir. Məsəl üçün bu kiçik ölkədə 7 azad iqtisadi e, bölgə fəaliyyət göstərir. Bu çox böyük rəqəmdir. E, digər məsələ e, Litvada e, həmin Balkan ölkələri çərçivəsində ən böyük liman və, e, bu gün mövcuddur, Klaipedada və bu onun deməyi əsas verir ki, Azərbaycan açıq dənizə çıxış Əgər zəngəs dəhliz açılandan sonra bu dəhlizlə bağlı biz artıq daşımalarda, kommunikasiya məsələlərində Litva da artıq Azərbaycan üçün və biz də Litva üçün önəmli ölkəyə çevrilə bilərik və bunu hər iç ölkə prezidentləri təbii ki, öz fikirlərini bildirdilər. Nəyə görə? Çünki nəqliyyat kommunikasiya məsələlərində bu gün Azərbaycan çox cəlbedici ölkədir. Elə bir bölgədə yerləşirik ki, biz həm Avrasiya qitəsinə, həm Avropaya önəmli bir ölkəyik daşımalarda. Və bu gün bu Litva anlayır, bilir və o da maraqlıdır ki, bu daşımalarda iştirakçılardan biri olsun. Çünki biz bayaq qeyd etdim, Litva unutmayaq ki, Avropa İttifaqının çox nüfuzlu ölkələrindən birinə çevrilib. E, bu təkcə e, enerji daşıyarlarıyla, tək enerji ilə bağlı deyil. Maraqlı, həm bizə, həm onlara Litvan digə cəlbici tərəfləri də var. Əgər vaxtımız varsa, mən onu qeyd edə bilərəm. A, buyurun, bu bu e, gün Baxın, bir maraqlı unikal bir məsələ də var Litva ilə bağlı. Bu gün Litva Avropa İttifaqında ali təhsilli insanların səviyyəsinə görə birinci yerdədir. 57% yaxın insanlar ali təhsillidir və bu onları birinci yerdə gətirib çıxardıb. Digər məsələ Yəni təhsilə önəm verilir, bəli. 500 ildən yuxarı universitetlə bağlı bu ölkənin ən əsəsi var. Mən özüm orada bir nisövdüm dövründə olmuşam. O bir bilik səhət məbədidir, bilik məbədidir və hətta kitabxanasında Azərbaycan bağçucuları ki, da mövcuddur. Və 1700-cü illərdə artıq Litvada oturmuş universitet mövzudur, təsəvvür eləyin və bu gün bunun Şərq Avropada ən qədim universitetidir və o tarixdən gələn ənənə bu gün ənə, daha genişlənməyə davam edir və, və bu gün bir məsələni qeyd etməliyik Avropada ikateylla bağlı məsələlərdə litvalı gənclərə tələbat var. Çünki bizim də ona ehtiyacımız var. Gəlin biz də etiraf eləyək ki, bu gün gənclərimizin xaricdə təhsil almaqla bağlı bir proqram mövcuddur, bu da işləyir və bu gün də ifadədə 200-ə yaxın Azərbaycan tələbə təhsil alır, amma yenə də bu ə, fikir mübadiləsində və yaxud da ki, hansısa bir şirkətlərin bu sahədə olan şirkətlərin öncü şirkət Azərbaycan da fəaliyyəti bizim marağımızdadır. Kənd təsərrüfatı sahəsində çox maraqlı layihələrimiz icra edə bilərik. Nəyə görə? Nitv Azərbaycan üçün bu sahədə də maraqlı ölkələrdən biridir. Bilirsiniz ki, daha çox aqrar sahədə ixracımız Rusiya bazarlarındadır. Biz bunu bilirik, amma son zamanlar Rusiya-Ukrayna müharibəsi ilə bağlı bu sahədə bir sıxıntılar mövcuddur. Ona görə də Azərbaycan da alternativ bazarlara çıxışlarını daha çox axtara, araşdırır edir, və ona görə də bu sahədə Litvanıda bizim çam sabatı məhsullarımıza ehtiyacı var və bizim də yeni bazar kimi təbiqi ki bu ə, bazardan səmərəli istifadə etməliyik. Düşünürəm ki bu da iki ölkə başlığı arasında münasibətlərdə müzakirə olunub. Digər məsələ humanitar sahədə biz qeyd etməliyik və mən məsəl üçün məsələn isə qeyd eləyim ə, bir neçə 5-6 il ərzində Litvalı gənclərin Azərbaycan gənclərlə mübadilə proqramı mövcud idi. Bu müvafiq nazirlik vasitəsilə 500-dən yuxarı, 1000-ə yaxın, hətta qeyd edirlər, illər ərzində litvalı gənclər Azərbaycanda bu proqram mübadiləsində iştirak etdilər və bu bir növ həm də orada Azərbaycanlı lobbiçin yaradılması idi. Və mən orada səfərdə olanda nəyin şahid oldum. O taxşam 20 yanvar fəcəsi zamanında, həm Xocalı soyqırımı zamanında bütün Vilniusun küçələrində bilbordlar, böyük avtobuslarda onunla bağlıansə və şoğurlar, fikirlər, sözlər bilbordlar şəhərdə mövcud idi ancaqlarda və burada əsasən də aktiv bizim təbəllərlə yanaşı litvalı gənclər idi. O mənada bizim o səhadədə Çox yaxşı, münasibətlərimiz mövcuddur. Müqavilə münaqişətləri belədir. Mövcuddur və düşünürəm ki, ilə birgə belə deyək, bu cür fəaliyyətlə bağlı siz gəldiniz. E, Vüqar bəy, bir məsələdə toxunmaq istərdim. Biz bayaqdan danışıq təbii ki, ticarət əlaqələrindən humanitar sahələ, sahə ilə bağlı e, sizcə hər iki dövlət üçün elə bir sahə varmı ki, onlar hər ikisi o sahənin inkişafında maraqlıdır? Həm Azərbaycan, həm də Litva. Çox yaxşı ə, sual verdiniz. Biz onu ə, girişdə qeyd etdik. Bu ən əvvəla enerji məsələsidir və bu gün çox vacib artıq trendə çevrilən alternativ enerji məsələsi. Bilirsiniz ki, Azərbaycan bu sahədə öncüllüyü əl almağa çalışır və ilkin pilot layihə kimi artıq biz irəli sürmüşük. Avropada yaşıl enerji ilə bağlı tələbat var və bu səbəbdən Azərbaycan öncül ölkələrin birinə çevrilməkdədir. Ya, burada da Litvan marağı var. Bizim qeyd etdiyimiz kimi İKT sahəsində bir də Litvanın təcrübəsi miya təmizəmə sahəsində yaxşı həcətlər mövcuddur və Litva prezidenti ölkəmizdə olan da bununla bağlı müzakirə gedib və düşünürəm ki, bu səadədə biz Litva şirkətlərindən istifadə edə bilərik səmərəli, çünki biz də Azərbaycan dünyanın mineral işlənmiş ən böyük çənin çıxardılan biri sayılır və hələ qarşımızda neçə illər var ki, biz bu bəladan qurtula bilək. Bu məbud düşmənlərimiz böyüb ərazilərimizi mina zəhərləyiblər, işgəndiriblər və onun təmizlənməsi üçün Azərbaycanın öz gücü ilə yanaşı digər dost dövlətlərin də bizə dəstəklərinə ehtiyac var. Litvada da bağlı və bu məsələ. Bu sahədə Litvada, neyirdədir? Litvada bu sahədə bir çox artıq beynəlxalq qəbul tanınan şikətəl mövcuddur və düşünürəm ki, biz yaxın zamanlarda onların da Azərbaycanda iştirakını görə biləcəyik. Yəni bu turizm sahəsidir, aqrar sahədir, təhsil sahəsidir. Biz bunları qeyd elədik sizlənkə. Kənd təsərrüfatı təhsil və gənc təsazı birsiz müqavilə imzalandı bəli. və bu özü də hüquq-mühafizə qonları sahəsində prokurorluqlar, başprokurorluqlar müqavilə imzaladılar və bunlar hər biri onun deməyə əsas verir ki, namıxam yaxın zamanlarda bircənab prezidentin rəsmi səfərinin müsbət təhfilərini görəcəyik. Çünki böyük bir sahələri əhatə olunan müqavilələr imzalanır və bu müqavilələr gələcəyə hesablanır. E, Dədiyim kimi təsir mübarizəsi onların bizim bizim orada kənd sənfatı ilə bağlı strateji məsələləri var. Mədəniyyət sahəsi ilə bağlı, həm də sahə ilə bağlı və əsasən təbii ki, enerji daşıyıcıları, kommunikasiyalar. Məsələdi, kommunikasiyalar, çünki ticarətini siz qeyd etdiniz və bu da çox önəmlidir. Bir məsələn qeyd edeyim, ticarət əlaqələrimiz həm Azərbaycan, həm Litvanı ürənc deyil. Biz bunu qeyd etməliyik. Çünki hazırkı məbləğ 38 milyon dollar aşağı məbləğdir potensialımıza görə. Mən bilirəm ki, bunu artırmaq ki, üçün hansı addımlar atılmalıdır Vüqar mənim bu potensialı bir qədər də genişləndirmək üçün. Bax bu həmin addımlardan əsaslarından biri bugünkü biznes forumda müzakirə olunacaq. Çünki biznes adamlarının, biznes iş sahəsində olan insanların bir-birinə cəlbəciliyini artırmaq lazımdır. Bax qeyd etdiyim kimi həm bizim, ə, onlar üçün, onların bizim üçün bu sahədə çox ə, belə deyim reallaşmalı məsələlərimiz var ki, Bu bir çox sadə rahat eləyir. Enerji daşıyıcılardan danışdıq, qazdan danışdıq, yaşıl enerjidən danışdıq. Belə qeyd etdim ki, bu aqrar sahədə potensialımız var, bizim olanaqlarımız var. Onların biz İKT şirkətlərinin fəaliyyəti sayını artırmalıyıq. Çünki bu gün belə baxsaq, 200-dən yuxarı tələbənin orada təhsil alması bunu sayını artırmalıyıq. Çünki belə qeyd etdiyim kimi, Primateka əsas Litvada təhsil yüksək səviyyədədir və bizim gənclərimiz əsasən də yüksə texnologiya sahəsindəki təhsil alıb ölkəmizə qayıtmaları bizim üçün faydalı olar. Bu sayədə çünki əməkdaşlar tapa bilərik. Və ticarət əlaqələrdən danışsaq, ticarət iqtisadi əlaqələrdə mən düşünürəm ki, iki ölkə başçılarının yaxın illərdə birlərzindəki səfərləri bu məsələyə təkan verəcək. Çünki artıq belə deyək, ölkə rəhbərlərinin siyasi adəti mövcuddur. Hər iki ölkənin ölkə, ölkə başçıları bunu inkişafla maraqlıdırlar. Arası, artıq xüsusi tapşırıqlar verilib. Təbii ki, na prezident söylədi bəyanatda müvafiq nazirliklərə, orqanlara və yaxın zamanlarda biz artıq ölkə başçımızın Litva rəsmi səfərinin müsbət bəhrəsini və töhfəsini görə biləcəyik. Əliqa e, mə'əm, son olaraq soruşmaq istəyirəm. Təbii ki, biz qeyd etdik ki, İki ölkə arasında 41 sənəd imzalanıb. Təbii ki, bu son deyil, bu davamlı olacaq və bugünkü belə deyək, bu səfərdə imzalanan sənədlər iki ölkə arasında nəyi dəyişəcək? Bu təbii ki, ən əvvəla təzi iqtisadi sahədə biz altımı görə biləcəyik, humanitar sahədə, hüquq-mühafizə qona tərəfindən, gəstə sahəsində. Bunlar hər biri, mən sizə deyim, yaxın artıq bir il ərzində biz bu səfərin nəcələn görəcəyik. Həm iqtisadi, ticarət həm humanitar, həm siyasi bu çox yaxın yaxınlaşmadır və hər kəlçü içində bu maraqlıdır. Bizim üçün də, onun üçün də, Litva üçün də. Ona görə də düşünürəm ki, yaxın zamanlarda təşəkkür edirəm bu səfərin həm 2022-ci ildəki Litva prezidentinin və iki gün artıq ölkə başçımızın rəsmi səfərinə Litvaya biz səfərlərin müsbət nəticələrini yaxın bir lərzində artıq belə görüşsək, artıq rəqəmləri yüksək rəqamlarda əvəz edəcəyik. Və düşünürəm ki, bu da hər kəlçə üçün təəffür olacaq. Təşəkkür edirəm sizə Vüqar müəllim. Çox sağ olun. Belə bir dəx hatırladım ki, real intervyuda qonağım Millət vəkili Vüqar İskəndərov idi. Yenidən görüşmə ümidi ilə hələlik.